Milli Majlisin sədri Sayeba Qafarov Macarstanda Hedrəliyev fondunun dəstəyi ilə inşa olunmuş əlil uşaqlar üçün reabilitasiya mərkəzini ziyarət edib. Azərbaycan parlament nümayəndəliyini mərkəzin direktoru Georgi Inatay qarşılayıb. O, Milli Majlisin sədrinə məlumat verib ki, mərkəz 1982-ci ildə Macaristan katolik kilisəsi tərəfindən yaradılıb. Mərkəzin əsas missiyası görmə, hərəkət, ömsəyət qabiliyyətlər pozulmuş və digər fiziki imkanlara məhdud olan uşaqlara yardım göstərməkdən ibarət idi. Hedrəliyev fondu çoxəlliy xeyriyyə yasında və Metrəray mərkəzi üçün yeni korpus tikilməsi təşəbbüsü ilə çıxış edib. 2015-ci ildə tikinti başa çatdırıldıqdan sonra həmin korpus digər binalar kompleksi ilə birləşdirilib. 30 çarpaylıq 5 mərtəbəli yataxana korpusunun ümumi sahəsi 185,26 kvadrat metr təşkil edir. Mərkəzin kollektivi ilə söhbət edən Sayeba Qafarova deyib ki, Heydər Əliyev fondunun dəstəyi ilə belə bir mərkəzin yaradılması iki dost xalq arasında münasibətlərin yüksək səviyyəsini nümayiş etdirir. Sonra Sayeba Qafarova nərəhbərliyi etdiyi Parlament Nümayəndəliyi mərkəzin fəaliyyəti ilə tanış olub. Mərkəzdə reabilitasiya keçəcək uşaqlarla görüşüb. Milli Məclisin sədri mərkəzə xatirə hədiyyəsi təqdim edib.